Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir-rəhmanir-rəhim. İnsanlara doğru yolu göstərən, bu yolun və haqqı batıldan ayırt edənin açıq aydın dəlilləri olan Quran Ramazan ayında nazil edilmişdir. Sizlərdən bu ayad şatan şəxslər həmin ayı oruç tutmalıdırlar. Xəstə və ya səfərdə olanlar isə başqa günlərdə eyni sayda oruç tutmalıdırlar. Allah sizin üçün çətinlik deyil, asanlıq istəyir. O istəyir ki, siz buraxdığınız günlərin orucunu tamamlayasınız və sizi doğru yola yönəltdiyinə görə onu uca tutasınız bəlkə şükr edəsiniz kitabı sənə nazil edən odur o kitabın bir qismi mənası aydın ayələrdir ki bunlar da kitabın anasıdır digərləri isə mənası aydın olmayan ayələrdir qəlblərində əyrilik olanlar fitnə fəsad törətmək və istədikləri kimi yozmaq məqsədi ilə mənası aydın olmayanın ardınca düşəllər. Onun yozumunu isə Allahdan başqa heç kəs bilməz. Elində qüvvətli olanlar isə deyəllər: Biz onlara iman gətirdik. Hamısı bizim Rəbbimizdəndir. Bunu isə ancaq ağıl sahibləri dərk edəllər. Məyyər onlar Quran barəsində düşünmürlərmi? Əgər o Allahdan başqası tərəfindən olsaydı, əlbəttə onda çoxlu ziddiyyət taparlardı. Leş, qan, donuz əti Allahdan başqasının adı ilə kəsilmiş, boğulmuş, döyülüb öldürülmüş, hündür bir yerdən yıxılıb qəbərmiş, boynuzlanıb öldürülmüş, yırtıcı heyvan tərəfindən parçalanıb yeyilmiş, ölməmiş kəsdikləriniz istisnadır. Dik qoyulmuş daşlar üzərində kəsilmiş heyvanlar və fal oxları ilə qismət axtarmağınız sizə aramə dildi. Bunlar günahdır. Bu gün kəfirlər sizi dininizdən döndərməkdən əllərini üzdlər. Onlardan qorxmayın. Məndən qorxun. Bu gün dininizi sizin üçün kamil etdim. Sizə olan nemətimi tamamladım və bir din olaraq sizin üçün İslamı bəyənib seçdim. Hər kəs günaha meyl etmirək aclıq üzündən haram olanlardan istifadə etməyə məcbur olarsa bilsin ki Allah bağışlayandır rəhimlidir Allah onun rizasını arayan şəxsləri bu kitabla əminamanlıq yollarına yönəldir onları öz izni ilə zülmətlərdən nura çıxarır və düz yola yönəldir. Elçi. Qalbləri iman gətirmədiyi halda ağızları ilə iman gətirdik deyən kimsələrdən küfrə can atanlar, qoy səni kədərləndirməsin. Həm yahudilərdən yalana həvəslə qulaq asanlar, həm də sənin yanına gəlməyən başqa bir cəmāta həvəslə qulaq asanlar vardır. Onlar haqqı dərk etdikdən sonra kəlmələrin yerlərini dəyişdirib deyillər. Əgər sizə bu dəyişdirilən hökm verilsə, onu götürün. Yox, əgər o verilməsə, çəkinin. Allah kimi fitnəyə salmaq istərsə, sən ondan ötəri heç bir şeylə Allaha mane ola bilməzsən. Onlar o kəslərdir ki Allah onların qəlbini təmizləmək istəməmişdir. Onlar dünyada rüsvay, axirətdə isə böyük bir əzaba duçar olacaqlar. Quran oxunduğu zaman onu dinliyin və susun ki bəlkə sizə rəhm olunsun. Doğrudan da Allah möminlərdən cənnət müqabilində onların canlarını və mallarını satın almışdır. Çünki onlar Allah yolunda vuruşub öldürür və öldürülürlər. Bu Allahın Tövratda, İncildə və Quranda öz öhdəsinə götürdüyü bir bətdir. Allahdan daha yaxşı əhdini yerinə yetirən kimdir? Elə isə sövdələşdiyiniz alış-verişə görə sevinin. Məhz bu böyük uğurdur. Açıq-aydın ayələrimiz onlara oxunduğu zaman bizimlə qarşılaşacaqlarına ümid etməyənlər deyəllər. Bizə bundan başqa bir Quran gətir və ya onu dəyişdir deki, mən onu öz istəyimlə dəyişdirə bilmərəm. Mən yalnız mənə və yoluna tabe oluram. Əgər Rəbbimə asi olsam, böyük günün əzabından qorxuram. Bu Quran Allahdandır. Ondan başqası tərəfindən uydurula bilməz. Lakin o, özündən əvvəlkiləri təsdiqləyən və aləmlərin Rəbbi tərəfindən nazil edilmiş İçində də heç bir şəkk və şübhə olmayan kitabları müfəssəl izah edəndir. Yoxsa onlar Məhəmməd onu özündən uydurdu deyirlər. Demə ki, əgər doğru danışırsınızsa, ona bənzər uydurulmuş on surə də siz gətirin və Allahdan başqa kimi bacarırsınızsa köməyə çağırın. Əgər sizə cavab verməsələr, bilin ki, o ancaq Allahın elmi ilə nazil olmuşdur və ondan başqa ibadətə layiq olan məbud yoxdur. Siz müsəlman olacaqsınızmı? Həqiqətən biz onu ərəbcə Quran olaraq nazil etdik ki, başa düşə biləsiniz. Biz bu Qur'anı sənə vahy etməklə sənə ən gözəl hekayəti danışıram. Hal bu ki sən bundan əvvəl xabersiz olanlardan idin. Beləliklə biz onu ərəbcə bir qanun olaraq nazil etdik. Əgər sənə gələn bu elmdən sonra onların istəklərinə tabe olsan, səni Allahdan nə bir himaya edən, nə də bir qoruyan olar. Biz sənə təkrarlanan 7 ayəni və əzəmətli Qur'anı verdik. Onlar Qur'anı hissələrə böldülər. Bir qisminə inanıb digər qismini inkar etdilər. Qur'an oxuduqda qovulmuş şeytandan Allah'a sığın. Biz onların Qur'anı ona bir insan öyrədir dediklərini bilirik. Onların istinad etdikləri şəxsin dili əcnəbi dildir. Bu isə açıq aydın ərəb dilidir. Həqiqətən bu Quran insanları ən doğru yola yönəldir. Və yaxşı işlər görən möminlərə özləri üçün böyük mükafat olacağı ilə müjdə verir. Biz bu Quranda dinin ehkamlarını izah etdik ki, Onlar düşünüb ibrət alsınlar. Lakin bu onların yalnız nifrətini artırır. Sən Quran oxuduğun zaman səninlə axirətə inanmayanların arasına gözə görünməz pərdə çəkdik. Qur'anı anlamasınlar deyə biz onların qəlbinə örtüklər çəkdik. Qulaqlarına da tıxac vurduq. Sən Qur'anda Rəbbinin tək Allah olduğunu yada saldığın zaman Onlar bu dəvətə nifrət edərək arxalarını çevirib gedəllər. Bir zaman biz sənə "Rəbbin insanları əhatə etmişdir" demişdik. Mehraçda sənə göstərdiyimiz mənzərəni və Quranda lənətләнmiş ağacı insanlar üçün yalnız bir imtihan etdik. Biz onları qorxuduruq. Bu isə onlarda ancaq böyük bir azğınlığı daha da artırır. Biz Quranda möminlər üçün şəfa və mərhəmət olan ayələr nazil edirik. Bu ayələr zalımların ancaq ziyanını artırır. Dey ki, əgər insanlar və cinlər bu Qurana bənzər bir şey gətirmək üçün bir yerə toplaşıb bir-birinə kömək etsələr belə ona bənzərini gətirə bilməzlər. Biz bu Qur'anda insanlar üçün hər cür məsələni mufəssəl izah etdik. Lakin insanların çoxu yalnız küfrü seçdi. Biz bu Qur'anda insanlar üçün hər cür məsələni ətraflı izah etdik. İnsan isə ən çox mübahisə edəndir. Biz Qur'anı sənə ona görə nazil etmədik ki, əziyyətə düşəsən. Bəlləkliklə biz onu ərəbcə Quran olaraq nazil etdik. Biz orada təhdidləri dönə-dönə açıqladıq ki, bəlkə onlar pis əməllərindən çəkinsinlər və ya ibrət alsınlar. Haqq hökmüdar olan Allah ucadır. Onun ayələrin vəhyi sənəd tamamlanmayınca Qur'an'ı oxumağa tələsmə və ey Rəbbim ilmimi artır. Kafirler bu Muhammed'in uydurduğu yalandan başqa bir şey deildir. Ona bu işdə başqa adamlar da kömək etmişlər dedilər. Beləcə onlar haqsızlığa və iftiraya yol verdilər. Demə ki onu göylərdə və yerdə olan sirləri bilən Allah nazil etmişdir. Həqiqətən o bağışlayandır, rəhimlidir. Peyğəmbər: "Ey Rəbbim, gövümün bu Qur'anı tərk etdi" deyəcək. Kəfirlər dedilər: Nəçün Quran ona bir dəfəlik bütöv nazil olmadı? Biz onu sənin qəlbinı möhkəmləndirmək üçün tədricən nazil etdik və onu ən gözəl şəkildə ayə bə ayə izah etdik. Bu Quran açıq-aydın ərəb dilində nazil edildi. Ta Sin Bu Qur'anın və açıq-aydın bir kitabın ayələridir. Həqiqətən, sən Qur'anı müdrik və bilən Allahdan alırsan. Həqiqətən, bu Qur'an İsrail oğullarına ixtilafda olduqları şeylərin çoxunu anlatmaqdadır. Qur'an oxuyub kim doğru yolda olsa, yalnız özü üçün doğru yolda olmuş olar. Haf yoldan azana isə belədir. Mən ancaq xəbərdar edənlərdənəm. Qur'anı sənə nazil edib vacib buyuran Allah qaydacağın yerə səni mütləq qaytaracaqdır. Demə ki, Rəbbim kimin hidayət gətirdiyini və kimin açıq aydın azğınlıq içində olduğunu yaxşı bilir. Biz bu Qur'anda insanlar üçün hər cür məsəllər çəkdik. Əgər sən onlara bir möcüzə gətirsən, kafir olanlar mütləq siz ancaq yalan uyduranlarsınız deyəcəklər. Kafirler dedilər. Biz nə bu Qur'ana, nə də bundan əvvəlkilərə əsla inanmayacağıq. Caş sən o zalımları öz Rəbbinin huzurunda saxlanılıb bir-birinə söz qaytardıqları anda görəydin. Zəiflər öz şəxsiyyətləri haqqında yüksək rəydə olanlara deyəcəklər. Əgər siz olmasaydınız biz iman gətirərdik. And olsun hikmətli Qur'ana. Biz Məhəmmədə şeir öyrətmədik. Bu ona heç yaraşmazdı. Bu ancaq öyüd nəsihət və aydın Qurandır ki, sap. Öyüd nəsihətlə dolu Qurana and olsun. Biz bu Quranda insanlar üçün hər cür məsələlər çəkdik ki, bəlkə düşünüb dərk edələr. Biz onlara heç bir qüsuru olmayan ərəbcə Quran nazil etdik ki, bəlkə Allahdan qorxsunlar. Ayələri Quran olaraq ərəbcə müfəssəl izah edilmiş, anlaya bilən cemaət üçün nəzərdə tutulmuş bir kitabdır. Kəffərlər bu Qurana qulaq asmayın. Oxunarkən hayküy salın. Bəlkə qalıb gələsiniz dedilər. Əgər biz onu yad bir dildə Quran etsəydik, onlar deyərdilər Nə üçün onun ayələri müfəssəl izah edilməmişdir? Ya dil və ərəb peyğəmbər deki, o iman gətirənlərə doğru yol göstəricisi və şəfadır. İman gətirməyənlərin isə qulaqlarında tıxac vardır. Onlar ona qarşı kördülər. Onlar sanki uzaq bir yerdən çağırılırlar. Beləliklə biz sənə ərəbcə Quran vəhy etdik ki, şəhərlər anası olan Məkkə əhlini və onun ətrafındakıları xəbərdar edəsən və barəsində heç bir şübhə doğurmayan məhşər gününü yadlarına salasan. İnsanların bir qismi cənnətdə, digər qismi isə odda olacaqdır. Biz Qur'anı ərəbcə nazil etdik ki, onu anlayasınız. On dedilər: "Nə üçün bu Qur'an iki şəhərdən olan böyük bir adama nazil edilmədi? Biz onu mübarək bir gecədə nazil etdik. Həqiqətən biz qorxuduruq. Biz Qur'anı sənin dilində asanlaşdırdıq ki, onlar öyüd nəsihət ala bilsinlər." Onlardan əvvəl Musa'nın rəhbər və mərhəmət olan kitabı var idi. Bu isə zalımları qorxutmaq və yaxşı iş görənlərə müjdə vermək üçün ərəb dilində nazil edilmiş əvvəlkiləri təsdiq edən bir kitabdır. Bir zaman bir dəstə cinni Qur'anı dinləmək üçün sənin yanına yolladıq. Onlar onu dinləməyə gəldikdə bir-birinə Susun. Qulağa sax dedilər. Quran oxunub qurtardıqdan sonra isə xəbərdar etmək məqsədi ilə öz tayfalarının yanına qayıtdılar. Məyyər onlar Quran haqqında düşünmürlərmi? Yoxsa qəlbləri qıfıllıdır? Qaf Şərəfli Qurana and olsun. Biz onların nə dediklərini yaxşı bilirik. Sən onları məcbur edən deyilsən. Sən mənim təhdidimdən qorxanlara Quranla öyüd, nəsihat ver. Biz Quranı yada salmaq üçün asanlaşdırdıq. Amma heç bir yada salan varmı? Biz Qur'anı yada salmaq üçün asanlaşdırdıq. Amma heç bir yada salan varmı? Biz Qur'anı yada salmaq üçün asanlaşdırdıq. Amma heç bir yada salan varmı? Qur'anı öyrətdi. Ulduzların batdığı yerlərə an olsun. Əgər biz bu Qur'anı dağa nazil etsəydik Sən onun Allahın qorxusundan boyun əyib parça parça olduğunu görərdin. Biz bu misalları insanlar üçün çəkirik ki, bəlkə fikirləşələr. Bu möhtəram bir elçinin sözüdür. O şair sözü deyildir. Necədə az inanırsınızsınız? Əyr Muhammed bəzi sözləri özündən uydurub bizə aid etsəydi ya ona artır. Qur'anı da Aramla oxub. Həqiqətən Rəbbim bilir ki, sən və səninlə olan insanların bir qismi bəzən gecənin 3/2-sindən az, bəzən yarısını, bəzən də 1/3-ünü ibadət üçün durursunuz. Gecə və gündüzü Allah ölçüb müəyyənləşdirir. O, sizin bunları hesablamaqda çətinlik çəkəceğinizi nəzərə alaraq tövbələrinizi qəbul etdi. Elə isə namaz qılarkən Qur'andan sizə asan gələni oxuyun. O bilir ki, bəziləriniz xəstə olacaq, digərləriniz Allahın mərhəmətindən ruzi əldə etmək məqsədi ilə müxtəlif yerlərə səfərə çıxacaq bir gün sizdə Allah yolunda vuruşacaqdır. Buna görə namaz qılarkən Qur'andan sizə asan olanı oxuyun. Namaz qılın. Zəkatınızı ödəyin və Allah'a gözəl bir borc verin. Bu dünyada qabaqcadan özünüzə hansı xeyirli əməlləri tədarüc etsəniz, Allah yanında onun daha xeyrlisi ilə və daha böyük mükafatla əvəz olunduğunu görəcəksiniz. Elə isə Allahdan sizi əhf etməsini istəyin. Şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir. Biz Qur'anı sənə hissə-hissə aramla nazil etdik. And olsun xeyirlə göndərilənlərə Bu Quran başqalaq olunmuş şeytanın sözü də deyildir. Və onlara Quran oxunduqda səcdə etmirlər. O, mühafizə edilən lövhdədir. Sən hardan biləsən ki, Qədər gecəsi nədir? Qədər gecəsi 1000 aydan xeyirlidir. O gecə Rəbbinin izni ilə mələklər və ruh hər işə görə yerə enirlər. O gecə süp açılana dək əminamanlıq olur. Onların içində doğru yazılar vardır.